Sabir rəhmətli dərs hekayəsi. Məktəbin direktoru çıxışda pilləkan başında dayanıb gözünü darvazaya dikmişdi. Siniflər boşdu. Yaxın evlərdən 5-10 şagird gəlmişdi. Onlar da eləcə dəhlizdə, həyətdə girilənib harasa itdilər. İçəridə bir neçə müəllim vardı. Budur, ikisi də gəldi. Rəngi ruhları qaçmışdı. 10-15 dəqiqədən qabaq orada Şərifzadə küçəsinin Kiyev prospekti ilə kəsişdiyi yerdən avtomat atəşi qopmuşdu. Nəqliyyat işləmizdi. Avtobus yox idi, deməli, piyada gəliblər. Nə atışma idi? Direktor soruşdu. Tankdan atırdılar. Tankın üstündə soldatlar vardı. Yerdə də atırdılar. Kimə atırdılar, nə üçün atırdılar, bilmək olur ki. Direktor çönüb getdi və sifariş göndərib məktəbə gətirdiyi müəllimlərin bu hala düşməyində özünü təqsirkar bilsə də üstünü vurmadı. Müəllimlər direktorun ardınca içəri keçdilər. Direktor dərsə davamiyyət adı altında ayaqüstü yığıncaq keçirdi. Xalqımızın başına müsibətlər gəlmişdir. Haqsız yerə qan tökülüb, evlərdə yasdır. Lakin bu bizim ruhumuzu öldürməməlidir. Hamı bilirdi, komendant kəskin şərt qoymuşdu. Bütün maarif müəssisələri, uşaq bağçaları, körpələr evi işə başlamalıdır. Uşaqlar məktəbə gəlməli, bağçaya, körpələr evinə verilməli idi ki, valideynlər zavodlara, dəzgah arxasına getsinlər. Xəbərdarlıq edilmişdi, kim hansı məktəb işləməsə, Bakı komendantlığı bunu itaətsizlik kimi qiymətləndirəcək və həmin məktəb, həmin maarif şöbəsi barədə ölçü götürüləcək. Haradasa atışma olur, avtomat şaqqıldayırdı. Hər gün şənbə gecəsinin bir-birindən müthiş sorağı söylənirdi. İkinci növbənin uşaqlarının gəlişi daha çətindi. Axırıncı dərs qaranlığa düşürdü. Gülzar müəllimənin sinifi ikinci növbə idi. Sənin uşaqların gəliblər, dedi direktor. Ürəyində müəlliməyə minnətdarlıq oyandı. Tapşırıq belə idi. Söhbət aparın, uşaqları sakitləşdirin. Qaranlığa saxlamayın. Necə gəldiniz uşaqlar, soruşdu müəllimə. Elə bil, nə qanlı atışmalar olmuşdu, nə bir həftə məktəbə gəlməmişdilər. Müəllimə həminki geyimində sual da həmin ahənglə. Ona görə uşaqlar çaşdılar. Bəs sonra niyə gəlməyib? Müəllimə məqsədlə bir partada oturan qızı soruşdu. Məqsəd dil dodağı təpimiş halda tezcə dedi. Sonanın qardaşı ölüb. İlk partada təkcə əyləşmiş Zivər soruşdu. Siz şəhərlə xiyabanına getməmişsiniz müəllimə? Sonanın qardaşını orada dəfn ediblər. Şəkli də qəbrin üstündə. Bundan sonra hamı sustu. Müəllimənin indi ağlına gəldi. Onun uşaqlarını əgər yaxın bir kəsi həlak olmuşsa, bu halda bir dəqiqəli sükutla onun ruhunu yad etmək lazımdır. Bax, bu düz olardı. İndi müəllimə başqa boş partalara baxmaqdan çəkinir, soruşmaqdan yayınırdı. Qədirin də əmisi Tiflis prospektində tankın altında qalıb, dedi məqsəd. Balacaların ürəkləri dolu idi, gözləri uşaq qəlbinin çəkə bilməyəcəyi ağrıdan, qorxudan böyüyüb eləcə donuqlaşmışdı. Müəllimə, dedi, qəzetlər düz məlumat vermir. Yalnız Bakıda ölənlərin sayı 300-dən çoxdur. Komendant gizlədir. Atam deyir, əgər toqquşmada ölənlərin sayı 100-dən artıq olsa, gərək bu işə BMT-də baxılsın. Məqsəd tezcənə yerindən atıldı. Mən öz gözümlə görmüşəm müəllimə, atam canı. And olsun Allaha, öz gözümlə gördüm. Yalan demirəm. Niyə daxı yalan deyim? Budur, deyib çantasına dartışdırdı. Əlini soxub oradan qəzetə bükülmüş bir şey çıxartdı. Bu nədir məqsəd? Bunları tankdan atırdılar. Hə, bizim küçədə çoxdur, eləsi vardı, qana bulaşmışdı. Onu gətirmədim. Evdə nəsəsi var. Məhlədən yığmışıq. Doğrusu, tankların daş atmağı müəllimiyə bir uydurma kimi gəldi. Bir qarış uzunu, biləkdən yoğun lülə daşı iki başdan mişarla kəsilmişdi.
Yaxşı, məqsəd bu daşı gətirməkdə sənin niyyətin nədir? Məqsəd isə cavab verir ki, müəllimə, bizdə sərgi var və mən çox istəyərdim ki, bu daş həmin sərgidə qoyulsun. Hə, məktəbdə hər sinfin sərgi güşəsi vardı. Tapdıqları, düzəltdikləri maraqlı əşyaları oraya qoyur, saxlayırdılar. Get əyləş, dedi müəllimə. Məqsəd, daş mərmisini masanın üstünə qoyub, qayıtdı yerinə. Çən çiskinli havada müəllimə öz sinifi ilə birgə çıxdı. Onlar böyük işlək yolun o tayına keçirdi. Onlara dönə-dönə tapşırdı. Alatavada uşaqlar qanlı gölün yaxınlığından keçən topa cığırla uzaqlaşdılar. Tez getdilər, yüngülləşmişdilər. Həm ürəkləri boşalmış, həm də çantalarında gətirdikləri girizləri, qəlpə qırıqlarını, daş mərmiləri buradaca tökü vermişlər məktəbə. Direktorun göstərişi vardı. Atışmadan nə düşüb, nə qalıbsa gətirsinlər. Bir neçə maşın gəlmişdi məktəbin qarşısına. Moskviç, jigulilərin qanadı əzilmiş, burnu ovulmuşdu. Salamat olanı da vardı, amma onların da elə içi düşmüşdü. Zədələnmiş qol qanada qapıya astar taxılmışdı. Gün ötəcək, quruyacaqdı. Üstündən öz rəngi çəkiləndə sezilməyəcəkdi.